Bahçıda cinsel alakada olduğu kızı şantaj etmekte, ondan külli miktarda pul almakta ittiham olunan Mingəçevir şəhər sakini 1986-cı il təvəllüdlü Əli Məmmədovun cinayət işi üzrə məhkəmə prosesi başa çatır. İntim əlaqə gizli çəkilir. Big Az Publika Az'a istinadən xəbər verir ki, Əli Məmmədov 5 may 2012-ci il tarixdə Mail.ru internet sosial şəbəkəsində Vəfa Babayeva ilə tanış olub. Daha sonra onların münasibətləri istiləşib və Vəfa evdə tək olduqları vaxtlarda əlini yaşadığı Xəzər rayonu Mərdəkan qəsəbəsində olan evinə çağırır. Onlar həmin evdə mütəmadi olaraq cinsi əlaqədə olublar. Həmin vaxt cinsi əlaqədə olmalarını Əli telefon vasitəsilə gizli olaraq videoya çəkir.